Səhiyyə Nazirliyinin rəsmisi bildirir ki, koronavirusa yoluxan şəxslərin evdə müalicəsində istifadə olunan dərmanları xəstəxanaların özləri təchiz edəcək. Artıq bir neçə müddətdir ki, Azərbaycanda apteklərdə özəlliklə COVID-19 xəstəliyinin müalicəsində istifadə olunan dərmanların qıtlığı ilə bağlı xəbərlər yayılır. Bir neçə gün öncə Azadlıq Radiosunun hazırladığı reportajda da baş çəkdiyimiz apteklərdən bildirilmişdi ki, bu dərmanlar ümumiyyətlə bazalarda qurtarıb. Virus əleyhinə olan preparatlar var ki, atqaza düşüb depoda və ya limitlə verilir gündə 1 və ya 2 ədəd. Məsələn, osiltamivir maddəsi və yaxud umifenovir maddəsi kimi preparatlarımız, məsələn, Arbidol adında olsun, Tamiflu adında olsun, bu kimi preparatlar hal-hazırda depoda azalıb və ya tükənmək üzrədir. Nazirlər Kabineti yanında operativ qərargahın iyunun 30-da keçirilən iclasında Səhiyyə Nazirliyinin aparat rəhbəri Nadir Zeynalov deyib ki, qeydə alınmış xəstələri bu dərmanlarla yerli xəstəxanaların özləri təchiz edəcək. Simptomsuz xəstələrin müşahidəsi, yüngül əlamətləri olan demək xəstələrin isə immun sistemini tənzimləyən və gücləndirən dərmanlarla, əsasən vitaminlərlə təchiz olunması nəzərdə tutulur. Bu dərmanların poliklinikalar vasitəsilə demək qeydiyyata alınmış, yoluxmuş şəxslərə və əlamətləri olan şəxslərə, yəni ki, buna ehtiyacı olan şəxslərə çatdırılması nəzərdə tutulur. O ki, qaldı yoluxmuş şəxslərin apteklərə getməsi təbii ki, bu yol verilməzdir. Ümumiyyətlə, koronavirusu yoluxmuş şəxslərin təcrid olunması, heç yerə çıxmaması tələb olunur. Nadir Zeynalov deyib ki, simptomları olmayan və ya yüngül formada koronavirusa yoluxan şəxslərin müalicəsi evdə davam etdirilir. Belə şəxslər yerli xəstəxanalarda qeydə alınırlar və bundan sonra xəstəxanaların həmin şəxsləri zəruri dərmanlarla təmin edəcəyi nəzərdə tutulur. Amma Nadir Zeynalov təbibin keçirdiyi brifinqdə dərmanların nə vaxtdan veriləcəyi barədə bir söz deməyib. Həmçinin ölkədə bu dərmanlara qıtlıq yaranıbsa, xəstəxanalar dərmanla təmin oluna biləcəkmi? Biz gün ərzində Səhiyyə Nazirliyindən və təbibdən bu suallarımıza cavab ala bilmədik. Professor Adil Qeybulla isə dərmanların xəstəxanalar vasitəsilə verilməsini yanlış yanaşma sayır. Bax, sual olunur, niyə dərmanda qıtlıq yaranmalıdır? Bu dərman monopoliyadadır. Bunu ancaq 1-2 adam gətirir bu ölkədə. Və dərman çatmamandan su istifadə edir, möhtəkillər, astan satırlar, bahalaşdırırlar cəmaatın iki vəziyyətində. İkinci, poliklinikada onların dərman təhsilatı ayrı olmalıdır. Yoxsa bir adam gedəcək poliklinikaya dərman, o deyəcək, bizdə yoxdur bu dərman. Yəni, bu çox belə abstrakt bir yanaşmadır. Azərbaycanda koronavirusa yoluxan aktiv xəstələrin sayı 7500 nəfəri ötüb. Gün ərzində orta hesabla 500-dən çox adam bu virusa yoluxur.